Videonu beğenmeyi ve kanalımıza abone olmayı unutmayın. Doğru Haber Azerbaycan, sizin operatif haber kanalınız. RAS Grupunun yaradıcısı ve rehberi, Azerbaycan Respublikası'nın emektar artisti Rəşad Haşimovun ölkədən çıxışına qadağı qoyulub. Qafqaz İnfo'nun elde etdiyi məlumata göre onun 6000 manata yaxın vergi borcu var. Bakı şəhər Lokal Gəlirlər Baş İdarəsinin iddiası əsasında Rəşad Haşimovla bağlı ərizəyə baxılıb. Məhkəmə tərəfindən iddia təmin edilib. Əməkdar artistin Respublika hüdudlarının kənara çıxışı məhdudlaşdırılıb. Xatırladaq ki, Rəşad Haşimov 1993-cü ildə RAS qrupunu yaradıb və hazırda da həmin qrupun bədii rəhbəridir. O, xalq artisti Ceyran Haşimovanın oğludur.